Bu seçkilər Azərbaycan xalqının iradəsini əks etdirmir və istər Azərbaycan cəmiyyətinin, Azərbaycanda fəaliyyət göstərən siyasi ictimai təşkilatların və demokratiyanın inkişafında maraqlı olan beynəlxalq birliyin bu seçkilərin nəticələrini tanıması və bu seçkilərin nəticələrinə etimad göstərməsi qeyri-mümkün. Ona görə də biz bu seçkilərin nəticələrinin ləğv olunmasını, yeni azad və ədalətli seçkilərin keçirilməsini tələb edirik. İştirak edən seçkilərin sayı 20%-dən az olur. Ancaq bütün müşahidələr, sosioloji sorğular, tərəfdarlarımızın bizə verdiyi məlumatlar və seçki qərargahının nəzarəti altında olan digər mənbələrdən alınan məlumatlar deməyə əsas verir ki, seçkilərdə öz iradəsi ilə iştirak edən vətəndaşların əksəriyyəti Cəmil Həsənliyə səs verib və Cəmil Həsənli bu seçkilərdə qalib gəlir. İndi sözü Profesör Cəmil Həsənliyə verir. Buyurun. Təşəkkür edirəm. Hörmətli mətbuat nümayəndələri, Milli Şuraya daxil olan siyasi partiyaların və hərəkətlərin çox sayılı sərdarları, dəyərli dostlar. Bu günləri bilirsiniz ki, prezident seçkisi adı ilə Azərbaycanda hakimiyyətin mənimsənilməsi prosesi başlayır. Və Azərbaycan Respublikası Konstitusiyasının birinci maddəsinə əsasən Azərbaycanda hakimiyyəti formalaşdırmaq haqqı Azərbaycan xalqına məxsusdur. Haqqiqi olaraq Azərbaycan xalqı dünənləri bu hüququndan istifadə edə bilmədi, bu hüququndan məhrum edildi və Azərbaycan xalqı hakimiyyəti formalaşdırmaq haqqından uzaqlaşdırıldı. Yaxud belə desək ki, Azərbaycan xalqı, Azərbaycan xalqının hakimiyyəti formalaşdırmaq haqqı bir qrup, bir partiya və bir şəxs tərəfindən onun əlindən alındır. Bilirsiniz ki, Azərbaycan Respublikası Konstitusiyasının 6-cı maddəsinə görə hakimiyyətin bir qrup, ayrı-ayrı partiyalar və ayrı-ayrı şəxslər tərəfindən qəsb edilməsi Azərbaycan xalqına qarşı törədilmiş ən böyük cinayət hesab edilir. Yer gəlmişkən deyim ki, Azərbaycan Konstitusiyasının 107-ci maddəsinə görə belə halda, yəni hakimiyyəti mənimsəmiş şəxslər heç bir halda hakimiyyətdə qala bilməzlər. Belə şəxslər hakimiyyətdən uzaqlaşdırılmalı. Konstitusiyanın və Azərbaycan xalqı, Azərbaycan qanunlarına uyğun olaraq müvafiq qaydada cəzalandırılmalı. Ən azından etika xatirinə heç olmasa müəyyən bu saxtakarlıq əməllərin, yəni kütləvi saxtakarlıq əməllərin gizli, qapalı formada həyata keçirməyə də cəhdlər olmadı. Hər şey çox açıq formada oldu. Hakimiyyətin mənimsənilməsi prosesi çox açıq formada oldu. Ən başlıcası isə bir gün qabaqdan Mərkəz Seçki Komissiyası tərəfindən artıq seçkilərin nəticələri elan edilmişdir və yerlərə göndərilmişdir. Hansı yerlərdən, hansı nəticələrin gəlməsi faizlərlə, deməli, namizədlərin qarşısında yazılmışdır. Sadəcə olaraq Mərkəz Seçki Komissiyasının informasiya xidmətinin ehtiyatsızlığı ucbatından bu sayt bağlanmamış və məlum olduğu üçün bir gün əvvəldən müxtəlif deməli, agentliklər və sosial şəbəkələr bunu əldə edə bilmişdilər. Mən sizə burada məsələn qabaqcadan müxtəlif adamlara paylanmış və qarşısında İlham Əliyev adı, İlham Əliyevin adı işarələnmiş bülletenləri göstərmək istəyirəm. Bu bülletenlər bir gün əvvəldən görürsünüz, üstündə möhürü var, nişanlanmış bülletenlərdir. Bunlar bir gün əvvəldən deməli ayrı-ayrı şəxslərə paylanır ki, seçki günü qutuya atmaqdan ötürü. Lakin bu adamların, bu, yəni mən nümunə olaraq bunun birincəsidir. Belə bülletenlər yüzlərlədir və bu adamlar bunu ya qutuya tullayarkən, yaxud da ki,
Bülleten almadan bu onların ellerinde olur. Bizim müşahidəçilər saygılı göstererek belə bülletenleri elde edirlər. Bundan başqa müşahidə zamanı çoxlu kameralara çoxlu seçki pozuntuları çəkilibdir. Bunlar ən kobud formada seçki pozuntusunun özündə ihtiva edir. Topa topa bülletenlər atılması və bülletenlərin kollektiv şəkildə atılması, seçki dairəsinin üzvlərinin qutuların başına toplanaraq tələsik şəkildə bülletenləri İlham Əliyevin xeyrinə deməli qeyd edilmiş bülletenləri, səs verilmiş bülletenləri atıblar. Allah. Çoxlu bülletenlər var ki, qıraqları kəsilmədən qutulara atılıbdır. Yəni bu iş tələsik olduğu üçün bu əməliyyat olur. Hətta çoxlu bülleten var ki, nə qulağı kəsilmədən, nə də heç kəsin qarşısına işarə qoyulmadan qutular da müşahidə olunur. İlk növbədə bu onunla bağlı idi ki, burada seçki saxtakarlarının qarşısında iki vəzifə dayanırdı. Bir kvorum vəzifəsi dayanırdı, bir də deməli İlham Əliyevin xeyrinə seçkiləri saxtalaşdırmaq vəzifəsi dayanırdı. Bu, heç kəsə imza verilmədən atılan bülletenlər bu kvorum xidmət edən prosedur idi ki, bunu vəzifə etmişdilər. Bizim müşahidəçilər istisnasız olaraq bütün məntəqələrdə onlar üçün qeyri-bərabər şərait yaradılır. Çoxlu müşahidəçilərimiz seçki prosesindən uzaqlaşdırılıb, döyülən müşahidəçilər olub, polis tərəfindən kənarlaşdırılan müşahidəçilər olub, məşvərətçi səslə iştirak edən müşahidəçilər olubdur və istisnasız olaraq bütün məntəqələrdə yekun protokollar müşahidəçilərə təqdim edilib. Nümunə üçün deyim ki, hətta dünən axşam saat 11-ə qədər məsələn Masallı rayonunda xarici müşahidəçilərin iştirak etdiyi bir məntəqədə məntəqə sədri protokolu verməkdən imtina edir. Xarici müşahidəçilər də daxil olmaqla bizim müşahidəçilər isə məntəqədən getməkdən imtina etmişdilər. Saat 11-ə qədər Britaniyadan olan müşahidəçilər orada oturmuşdular. Sizin deyim ki, və məntəqə sədri isə qapını bağlayıb, bütün seçki sənədlərini otağa yığıb, qapını bağlayıb içəridə oturmuşdur. Belə hallar kütləvi xarakter almışdır. Seçki adı ilə deməli, görüntü keçirilmişdir. İstər şəhər dairələrində olsun, istər kənd dairələrində olsun, total şəkildə karusel usullarından istifadə edilmişdir və müxtəlif informasiya agentlikləri, sosial şəbəkələr, bunların hamısını lentə alıblar, hansı avtobuslarla bu karusel əməliyyatları həyata keçirilibdir və bunlar bir balaca seçki texnologiyaların demək olar ki, dırnaq arası inkişaf elətdiriblər. Əvvəlki devirlərdə karusel, sırf qanunsuz xarakter daşıyan karusel hərəkətlərin bu dəfə qanunləşdirməyə çalışıblar. Demək olar ki, kütləvi şəkildə adamlara seçki vərəqləri verilibdir ki, onlar istənilən məntəqədə səs verə bilərdilər və gözlə görürsən 100, 150, 200, 300 adam birdən belə gəlir bu məntəqədə səs verir. Bunları kim xəbərdar edir? Necə olur ki, bunlar bu məntəqəyə gəliblər? Bunlar hamısı müəmmalı məsələlərdir. Bütövlükdə biz hesab edirik ki, bu seçkilər Azərbaycan xalqının iradəsini ifadə edə bilməz və fikrimizcə Azərbaycan hakimiyyəti, daha konkret desək, İlham Əliyev oktyabr ayının 9-unda Azərbaycan xalqının iradəsinə zidd olaraq hakimiyyəti mənimsəmək funksiyasını yerinə yetirib. Bu seçkilərin nəticələri heç bir halda tanınabilməz. Bu seçkilər heç bir halda Azərbaycan xalqının adından beynəlxalq aləmə elan edilə bilməz. Mərkəzi Seçki Komissiyası və ondan aşağı olan bütün seçki komissiyası istisnasız olaraq bir partiyanın
nəzarətində olub, ya hətta mən bunu təkmilləşdirib deyə bilərəm ki, bir namizədin nəzarətində olub, onlar hamısı bir namizədin xeyrinə işləyiblər, seçki prosesini bir namizədin xeyrinə sənədləşdiriblər. Ona görə də bu Azərbaycan, bu seçkilər Azərbaycan xalqının deyil, Yeni Azərbaycan partiyasının saxta yolla öz partiyalı üzvləri arasında keçirdiyi seçkilərdir. 9 oktyabrın yekunları ondan ibarətdir. Seçkilər azad deyil, seçkilər ədalətli deyil, seçkilər demokratik deyil. Bu seçkilərin nəticələri ləğv edilməlidir. Seçicilərin seçki məntəqəsinə gəlmək faizi 20, gəlməsi 20%-dən artıq deyil və bu halda bu seçkilərin nəticəsi qəbul edilə bilməz. Bu seçkilər nəticəsində Mərkəzi Seçki Komissiyası tərəfindən elan olunmuş namizəd prezident sayıla bilməz, Azərbaycan xalqını təmsil edə bilməz və